Bismillahirrahmanirrahim. Bir gün Hazreti İsa aleyhisselam bir həvarisindən yol gedirmiş, gəlib bir məntəqə çatırlar. Hazreti İsa aleyhisselam həmin həvari deyir ki, filan yerdə çörək satırlar, get, 3 dənə çörək al, gətir. Bu gedəndən sonra Hazreti İsa aleyhisselam başlayır ibadət eləməyə. Həvari qaydanda görür ki, İsa Peyğəmbər hələ namaz qılır və fürsətdən istifadə edir, oturub çörəklərdən birini yiyir. İsa Peyğəmbər namazdan sonra baxıb görür ki, çörək 2 dənədir. Sual verir, onu neçə dənə çörək aldın? Deyir, 2 dənə. Deyir, birdən 3 dənə olar. Təkidlə israr edir ki, xeyr, elə 2 dənə almış. Oturub çörək yiyəndən sonra yola düzəlirlər, gəlib bir yerə çatanda bir dəstə ceyran görürlər və bu ceyranlardan birini ovlayırlar. İndi bir miqdar yiyəndən sonra sümüklərini göstərirdir. Bu ceyranın sümüklərini görsəndir, bəli. Deyir, istəyirsən Allahdan istəyim ki, Allah bunu gözümün qabağında dirilsin, deyir, bəli. Özdə İsa Peyğəmbər bilirsə, ölüləri dirildən olub. Dua elədi, dedi, ey ceyran, Allahın izni ilə təzdən ərsəyə gəl və cana gəl. Ceyran təzdən ərsəyə gəldi, cana gəldi və onlardan uzaqlaşdı. İsa Peyğəmbər sual verdi həmin həvariyə, dedi, çörək neçə dənə idi? Dedi, 2 dənə. Da düşünmür ki, Allahın Peyğəmbəri idi, gözün qabağında heyvanı dirildi, deyir, gedək. Bir müddət yol gedəndən sonra qabaqlarına 3 küp qızıl çıxır. İsa Peyğəmbər həmin bu kişiyə deyir ki, bu həvariyə, deyir, bu qızıllardan biri sənin, biri mənim, biri də çörək yənin. Deyir, Allahın Peyğəmbəri o çörək mən yemişdim. İsa Peyğəmbər deyir ki, istəmirəm, qoy elə üçü də sənin olsun, mən sənin də yollaşlıq eləyə bilmərəm. Bundan uzaqlaşır, 3 nəfər də yolla gələndə görürlər, bir nəfər əyləşib, yanında 3 küp qızıl var. Deyirlər, gəl bunu öldürək, bu qızıllar qalsın bizə. Bunu öldürürlər, qızılları götürürlər, indi bunlar acırlar, yemək istəyirlər, bir nəfəri göndərlər çörə dalıcan, o 2 nəfər plan qurur, gəl o bir nəfər gələndə onu öldürək, qızıllar qalsın bizim 2 nəfərimizə. O bir nəfər də gedir, çörək alanda çörəyi zəhərləyir, deyir, qoy onlar yesinlər və ölsünlər, qızıllar qalsın mənim üçün. Bu gedib çörək alıb gəlir, bunlar bunu öldürürlər, 2 nəfər qızları götürürlər, indi oturub çörək yiyəndə, çörək də zəhərli, bu 2 nəfər də ölür və sonda İsa Peyğəmbər səfərdən qayıdanda görür ki, 3 küp qızılı ilə yerində qalıb, yanında da 4 dənə meyit və açıq-aşkar deyir ki, bax görsən, dünyaya hərisli gətirib insanı hansı bir nəticə ilə sonlandırır. İnsan dünyaya meyil salmamalıdır, dünya aldadıcı və fanidir. İnsan öz dünyasını ahirətinə satmamalıdır. Çünki dünya ahirət əhlinə haramdır, ahirət də dünya əhlinə haramdır. Assalamu aleykum və rəhmətullah və bərəkat.